11'inde, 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 11'inde. Seçkilərə hələ biz gecikmişik. Mənə elə gəlir ki, keçən il vaxtından əvvəl prezident seçkiləri elan edilərkən və bu hakimiyyət öz ömrünü uzatmağa çalışaraq bu saxta seçkiləri keçirərkən biz artıq orada proseslərə də qoşulmalı, parlament seçkiləri hədəfi ilə seçkilərə qoşulmalıydıq. Arif bəyin çıxışında çox gözəl və maraqlı cümlələr oldu ki, Azərbaycanda seçkilərə insanlar inanır. Gəlin məntiqi düşünək. Azərbaycanda seçkilər, seçki institutuna inamı darmadağın etmək, yerlə bir etmək kimin xeyrinə? Təbii ki, hakimiyyətin. Hakimiyyət çox israrla istəyir ki, seçki söhbətləri ümumiyyətlə olmasın, hətta əlində imkanı olsa ümumiyyətlə seçkiləri ləğv edər. Sadəcə imkanı yoxdur. Azərbaycan elə bir şəraitdə, coğrafi məkanda yerləşir ki, buna gücü çatmır. Gücü çatsa onu da eləyər. Bir dəfəlik seçkiləri ləğv edər ki, seçki söhbəti olmasın. Seçkilərə insanların gəlməsini istəməyən hakimiyyətdir. Və mən anlayıram ki, bunun qarşısında davam gətirəcək və buna qarşı mübarizə üsullarından biri nədir? Məntiq deyir də yəni bunu, elementar məntiq. Məntiq onu deyir ki, müxalifət də çalışmalıdır ki, seçkilərdə daha çox insan, daha çox vətəndaş iştirak eləsin ki, saxtalaşdırma imkanları məhdudlaşsın. Bugünə qədər keçirilən seçkilərdə, 2003 seçkiləri xaric, orada kifayət qədər böyük aktivlik var idi, insanlarda inan var idi, ümid var idi, onu qoysaq kənara ciddi aktivliyə nail ola bilməmişik, müxalifət düşərgəsi olaraq. Azərbaycanda seçkilərdə seçicilərin 70-75% iştirak eləsə, bu hakimiyyətin seçkiləri saxtalaşdırma şansı çox azalacaq. Demirəm, olmayacaq. Təbii ki, cəhd edəcəklər. Təbii ki, bu hakimiyyətin xislətindən irəli gəlir. Bugünə qədər bütün seçkiləri saxtalaşdırıbsa, rahat seçki keçirtməyə çalışıbsa, bundan sonra da ona çalışacaq. Yaxşı, biz nə etməliyik? Sual bundan ibarət. Hakimiyyət illərdir eyni şey edir və illərdir biz də eyni şeyləri mi təkrar eləməliyik ki, seçki şəraiti yaxşılaşsın, təbii yaxşılaşmalıdır, amma etmirlərsə. Bu paritet komissiyalar yaradılsın, əla təklifdir, etmirlərsə. Burada sizin də yazdığınız bəyanatda bəzi layihədə bəzi məqamlar var. Bunları etməyəcəklərsə biz nə etməliyik? Mənə elə gəlir ki, müxalifət bu yöndə düşünməlidir. Yoxsa sizin bu layihə çox doğru dürüst məqamlara vurgulayan bir layihədir. Amma bütün sözlər necə bitir? Yaradılsın, edilsin, keçirilsin, təkdir. Amma etməyəcək hakimiyyət. Bir anlıq düşünək ki, hakimiyyətin xislətini bilmirik. Etməyək, hakimiyyət referenduma gedib seçki qanunvericiliyini dəyişəcək, təbii ki, dəyişməyəcək. Ya da seçkilərə bir il qalmış paritet əsaslarla komissiya mı yaradacaq? Təbii ki, yaratmayacaq. Amma biz bunları etməsələr biz nə etməliyik? Mənə elə gəlir ki, ən vacib, ən öndə olan məsələ bundan ibarətdir. Və seçkilərə hazırlıqla bağlı gecikmişik. Yaxşı ki, bizim də az çox payımız oldu ki, bu məsələ indidən gündəmə gəldi və indi müzakirəyə çıxarıldı. Seçkilərə bir il, iki ay qalmış bütün müxalif camiyanın bir məqsədi olmalı, bir məqsədi. İnsanları hakimiyyətin iyiləndirdiyi, hakimiyyətin aşağıladığı, hakimiyyətin gülünç hədəfinə çevirdiyi seçkinin üstünə inamı bərpa etmək. Və salam, bu ən böyük hədəf budur. İnsanlara seçkinin üstünə inamı bərpa edə bilsək, bu hakimiyyətin saxtalaşdırma ilə bağlı atacağı adımların qarşısını almaqda imkan yaranacaq. Gəlin bir anlıq düşünək də, insan, vətəndaş, adi vətəndaş hamı qəhrəman deyil, hamıdan da qəhrəman olmağı tələb etmək doğru da deyil hətta. Bağlılıq səs vermə strategiyalarını indidən işləyib hazırlamaq və bu seçkilərdə iştirakın indidən cəmatı bu seçkinin üstünə inandırıb çağırmaq daha vacibdir. Bir daha təkrar edirəm, hakimiyyət istəyir ki, seçki institutuna inan tamamilə məhv olsun. Hakimiyyət istəyir ki, heç kim seçkiyə getməsin. 5%-6% ilə gələn cəmatla o 5-6 dənə də karusel düzəlsin, avtobusla buradan ora daşısın, oradan bura daşısın, məsələləri həll edəsin. Yəni, bunu hakimiyyət istəyir. Biz nə istəyiriksə, biz bunu eləməliyik. Biz istəyirik ki, insanlarda seçki institutuna inan bərpa olunsun. Bunun üçün sən insanlar seçkiyə gəlsin. Bizim məqsədimiz insanları seçkiyə gətirməkdir. Bunu bacarmalıyıq. Hakimiyyətdən xoş niyyət gözləməyin vaxtı keçdi. Bu sıraladığımız məsələləri hakimiyyət etməsə nə edəcəyik? Seçkilərin daha saxtalaşdırılması ilə bağlı hesabatda qeydiyyat olsa, Azərbaycan nümayəndə heyətinin, Avropa Aşqadakı nümayəndə heyətinin səlahiyyətləri tanınmaması uğrunda bəri başdan öhdələb götürək ki, bunun uğrunda mübarizə aparacaq.
Bunun örneği var. Yunanistan 70-ci illərdə Punta dövründə belə bir addım atmışdı. Heç bir qanunları, qaydaları tanımırdı. Avropa Şurası da o zaman Yunanistanın nümayəndə heyətini səs vermədən məhrum etdi. Ümumiyyətlə tanımadı mandatını və geri çevirdi. Üstündən bir il keçməmiş Punta rejimi devrildi. Biz bura toplaşmışıq ona görə ki, elə seçkilərə bir ildən artıq vaxt almış ki, bu məsələləri müzakirə eləyək. Bunlara nail olmaq üçün nə ilə? Bu, hər şey sözdən başlayır. Biz nə istəyirik? Cəmiyyət görməlidir, beynəlxalq təşkilatlar görməlidir, Azərbaycan hakimiyyəti görməlidir, bilməlidir ki, biz nə istəyirik və bu istəklərimizin həyata keçirtməyimizin yolları ətrafında müzakirələrə başlamalıyıq. İki təklifi məsələn siz verdiniz. Mütləq aksiyalardan bağlı təkliflər olundu. 3-cü ildə xalq seçkilərə getmişdi. Eyni zamanda Azərbaycan tarixində ilk dəfə elə bir hadisə baş verib ki, seçicilər gedib görəndə ki, onların seçki siyahlarında adları yoxdur. Məhkəmələrə müraciət edirdilər ki, adları seçici siyahlarına daxil edirlər. Məhkəmə yolu ilə səbəyə səs verir. İlk dəfə belə hal olub Azərbaycanda və yeganə dəfə olub. Çünki adamlar onların səslərinin nəticəsinin olacağına inanırdılar. Təbii. Ona görə inanmırdılar ki, biz yaxşı çıxışlar edirdik, adamlara deyirdik ki, gəlin seçicilərə. Təbii ki, o da var. Amma o arzu istəkdir də. Adamlar ona görə seçkilərin nəticələrinə inanırdı ki, biz Qələbə kinoteatrının qarşısına 200 min adam yığırdıq. Ona görə inanırdılar. Ona görə inanırdılar ki, məsələn, müəyyən resurslar vardı, televiziyadan çıxış eləmək imkanımız vardı. Həmin dövrdəki seçkilərlə indiki son dövrlərdəki seçkilərin əsas fərqi nədir? Əvvəl seçki prosesi var idi, antidemokratik olsa, sonda nəticələri saxtalaşdırırdılar. 2005-də də seçki prosesi vardı. Hətta az çox məhdudlaşdırılsa da, hətta 2013-cü ilin prezident seçkilərində də müəyyən seçki prosesi vardı. 6 dəqiqəlik də olsa ictimai diskussiyalardı. Amma sonra ümumiyyətlə onu da ləğv edildi. Sosial şəbəkələr və internet resursu. Mən bu yaxınlarda bir research eləyirdim, yəni öz işimlə əlaqədar, bir beynəlxalq şirkətlə əlaqəli. Məndən xahiş elədilər, öyrənim ki, Azərbaycanda kanallarda baxış səviyyəsi nə qədərdir, ölçümlər nə qədərdir. Sizə inandırım ki, ən populyar telekanallardakı olan verilişə YouTube-da siyasi verilişlərdən 2 dəfə, 3 dəfə az baxırlar. Artıq o dönəm bitdi. Artıq televiziya bizə yer verin, gələk ASTV-də sizi tənqid eləyək dönəmi bitdi. İndi birazdan özləri yalvaracaqlar ki, gəlin heç olmasa ASTV-də, ictimaiyyədə siz də çıxış eləyin. Biraz reytingini qaldıraq televiziyaların. Sonra sizi orada təzdən söyməyə başlayaq. Ona görə mən düşünürəm ki, bu yeni situasiyanın bu vəziyyətindən də istifadə etmək lazımdır. Ümumiyyətlə, seçki hazırlığı ilə bağlı məsələyə mən bir aydınlıq gətirmək istəyirəm. Bəzən bunu seçki hazırlığını seçki ilə bağlı qərar verməyə dəyişir salırlar. Sanki biz bəzən şantaj oluruq ki, əgər seçki ilə bağlı konkret mövqe bildirilmirsə, seçkidə iştirakla bağlı konkret mövqe ifadə olunmuyorsa, deməli siz seçki hazırlığı prosesində hələ başlamamışsınız və bu zərurəti qəbul etmək istəmirsiniz. Qətiyyən belə deyim, seçki hazırlığı prosesinə xalq cəbhəsi, Milli Şura və eyni mövqədən çıxılan digər qüvvələr xeyli vaxtdan başlayır. Demokratik seçki mühitinin yaradılması tələbini gündəmə gətirməkdir. Mən xatırladıram, o zaman mən həbsdə idim və 19 yanvar mitinginin əsas tələblərindən biri məhz demokratik seçki tələbi idi. Bu tələbin gündəmə gətirilməsi məhz nəyə xidmət edir? Ölkədə demokratik seçki mühitinin yaradılması istiqamətində ictimai rəyin səfərbərliyi olmasına, cəmiyyətin mübarizə əzminin üzə çıxarılmasına xidmət edirdi. Və biz hesab edirik ki, doğrudan da bugün ümumiyyətlə siyasi məntiq də bunu diktə edir ki, hər bir siyasi aksiya ilə bağlı qərar həmin aksiya ərəfəsində verilir. Və bugün Azərbaycan kimi cəmiyyətdə seçki institutun məhv olunduğu, ləv olunduğu bir şəraitdə, hansı faktorların daha önə çıxacağı bəlli olmadığı bir dönəmdə nə vaadlar edir ki, biz niyə şantaj olunduruq ki, seçki ilə bağlı mütləq qərar verməlisiniz? Və burada bəri başlanda qərarın birini müdafiə etməyə görə hər hansı bir qərarı, deyək ki, boykot qərarını verəcəksə, buna görə biz erməni işğalçılarının əhalisinə görə adlandırılmalıyıq. Amma bu seçki ərəfəsi verilməsi qərardır. Doğrudan da bizim yanaşmamız nədən ibarət yoxdur? Bizim yanaşmamız hər zaman, biz seçki partiyasıyıq, seçki təşkilatıyıq və o cümlədə müsavat partiyasıdır. Biz bircə seçkilərdə iştirak eləmişik. 5 parlament seçkisi keçirilir ölkədə, onun dövründə biz iştirak eləmişik. Kim bizə deyə bilər ki, siz boykotçusunuz? 5 parlament seçkisindən dövründə iştirak eləmişik. Və bu seçkilərə bizim münasibətimiz nədə ifadə olunur? Biz seçkidən mübarizə aparmaq imkanı kimi, bir fürsət kimi yararlanmışıq.
Və hesab eləmişik ki, maksimum məqsədimiz hər bir seçki münasibətdə belə ifadə olunur ki, maksimum məqsəd məhz xalqın səsinin parlamentdə ifadə olunmasına mümkün qədər yüksək göstərilsə ifadə olunmasına nail olmaqdır. Minimum məqsəd isə eyni zamanda hətta hakimiyyət seçkiləri saxtalaşdırmış olsa belə, cəmiyyəti avtoritarizmə qarşı mübarizəyə səfərbər etmək, avtoritarizmin arealını daraltmaqdır. Və biz bu imkanlar olan yerdə hər zaman seçkiyə getmişik. Biz o zaman seçkiyə getməmişik ki, seçkiyə ağırlıq boykot qərarı vermişik ki, məhz orada artıq seçki institutu tamamilə ləğv olunmuş və bizim demokratik seçki mühiti yaradılması istiqamətində göstərdiyimiz səylər istərilən nəticəni vermədi. Mən xatırladıram, 2010-cu ilin parlament seçkilərində AXCB müsavat blokunun təqribən 3-5 namizədləri qeydə alınmamışdı. Bu şəraitdə hansı seçkilərin danışmalılar? Ümumiyyətlə, əslində burada bəzi məsələləri, bilmirəm, bu məqsədli şəkildədir və yaxud da bilməliyyətdən qarışdırılır. Sanki seçki hazırlığı insanları səs verməyə çağırmaq şəklində ifadə olunur. İnsanlar inanmadığı seçkiyə necə gələcəklər və yaxud da insanlar səs vermədiyi halda hansı məntiqə əsaslanıb demək olar ki, Natiq Bey, mən çox istərdim burada olsun, təəssüf ki, çıxdım. Hansı məntiqə əsaslanıb demək olar ki, insanlar səs vermədiyi seçkidə çıxıb meydanda səslərini müdafiə edəcəklər. Bunu hansı məntiqə əsaslanıb demək olar? Əgər adamlar, biz hipnoz eləməklə məşğul olmuruq, biz hər hansı cadu seyirlə insanlara təsir göstərmirik. Biz realda insanlara çatırıq, onun üzərində fikrimizi əsaslandırırıq. Bugün demokratik seçki mühdü yoxsa və insanlar görür ki, onun gedib kiməsə səs verməyin heç bir mənası yoxdur. O insanlar o səs verməyə gələcəklərmi? Biz çağırsaq da gələcəklərmi? Əslində biz onların yanında sözümüzü kəsərmi itirmiş olacaq. Ancaq bundansa daha məntiqi o deyilmi ki, biz insanları ona çağıraqlar, insanlara səmimi düz olaq, insanları aldatmağa çalışmaq, səmimi düz olaq ki, ay mənim vətəndaşım, bu şərtlə gəlib səs versə, səs vermə saxtalaşdırılacaq, sənin səsin ifadə olunmayacaq. Əgər doğrudan da sən seçkidən sonra, səs vermədən sonra çıxıb meydana səsini müdafiə edəcəksənsə, gəl elə bəri başlayalım, biz bu seçki mühitini demokratikləşdirək, sənin səsin orada doğru sayılsın və doğrudan ifadə olunsun. Biz birinci mərtəbəni qalxmadan, ikinci mərtəbəyə çıxmaq mümkün deyil axı. Demokratik seçki mühiti olmadan, təsəvvür edin, yaxşı səs vermə getdik, hamımız götürdük o məsuliyyəti boynumuza ki, biz adamları inandıracaq, öz bəlavətimizə, məntiqimizə güvənərək, arxayın olur ki, adamların məyin səsini inandırıb gətirəcək seçkiyə. Seçkidən sonra ölkədə sərbəst dolaşma azadlığı məhdudlaşdırıyor. İnsanlar hara dolaşıb səslərini müdafiə edəcəklər? Harada toplanıb öz mövqələrini ifadə edəcəklər? Deməli, demokratik seçki mühiti olmadan cəmiyyətin rəyinin, mövqeyinin ifadə olunması da mümkün deyil. Biz istəyirik ki, əgər doğrudan da biz nəticəyə təsir göstərə bilməsək, ən az hakimiyyətin bu yalan təbliğatına əsas verməyək. Reallıq nədən ibarət? Azərbaycan reallığı. 2003-cü il burada deyildi. Seçkilərdən Azərbaycanda ən güclərdə siyasi fəallığına müşahidə olan ildir. Mən heç vaxt deməmişim, indi burada deyim ki, mən seçkilərdə cəhbənin üzrə olmağına baxmayaraq qısa bəyə səs vermişdim. Və doğrudan da əhəcət 2003-cü ildir. İki nəfər mənim seçkim buradaymış. Üçüncü də olsa yeni partiya qurulur. 2003-cü ildə belə bir möhtəşəm kampaniya getdi və hesabəyə faktiklar o seçkilərdə qalib gəldi. 2005-ci ildə Azadlıq bloku uğurlu seçki kampaniyası apardı və qalib gəldi. 2010-cu ildə AXCB müsavat seçki bloku faktiki olaraq qalib gəldi, iştirak edəyi qalibdir. Ancaq nəticə nə oldu? Bizim doğrudan və əhalinin burada deyildiyi kimi, biz bu, yəni, biz hər bir argumentin bir məntiqi əsası olmalıdır. Biz siyasətlə məşğul olur, biz filoloji yanaşa bilməliyik siyasətlə. Harman gözlülük ki, 70-80% biz hansı əsasını deyə bilər ki, 70-80% biz seçki gətirə biləcəyik və adamlar 70-80% işləşəyik, sonra çıxıb səslərin müdafiəsində məşğul olacaqlar. Yoxdur belə reallıq. Və söhbət ondan gedir ki, niyə yoxdur və bizim üzərimizə düşən görə bu faktla barışıq yerdə oturmaq deyil və bununla sadəcə pesimizmə aşılamaq deyil. Bizim üzərimizə düşən o ki, adamların o fikrini dəyişməyin yolu, adamların nə olursa olsun seçkiyə gəl, səs verməyə gəl demək deyil. Adamların məhz seçkiyə marağını yaratmaq üçün, məhz demokratik seçki mühitinin yaradılması onunla mübarizəyə gətirməkdir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.